Qazax rayonunun 4 kəndinin Azərbaycana geri qaytarılması ilə bağlı Tovuzqala mahalından başlayan etirazlar demək olar ki, bütün ölkəyə yayılıb. İrəvan yaxınlığındakı Sərdarabadda dəstəsilə mitin keçirməyə cəhd edən Daşnaq deputat Geğan Manyan insanları küçələrə çıxaraq onlara qoşulmağa səsləyib. Ölkənin ikinci ən böyük şəhəri Gümrüdə də radikal qrupların aksiyası olub. Narazı kütlə şəhərin mərkəzi prospektini bağlayaraq hərəkəti iflic edib. Yalnız polisin sərt müdaxiləsindən sonra yolu qismən açmaq mümkün olub. Azərbaycanla sərhəddəki Tovuzqala mahalında isə vəziyyət yenə də gərgindir. Delimitasiya prosesinə etiraz edən ermənilər çadırlar quraraq aksiyalarını davam etdirirlər. İrəvan-Dilican Kərvansara yolunu bağlayan etirazçılar arasında olan parlamentin deputatı Qarniq Danielyan mətbuata açıqlamasında aksiyanı sona qədər davam etdirəcəklərini deyib. Bu arada bölgənin bir qrup sakini ötən gecə İrəvanda Paşinyanla görüşüb. Qapalı keçən görüşün nəticəsi barədə məlumat verilməyib. Lakin yerli media görüşə gələnlərin Paşinyandan narazı ayrıldıqlarını yazır. Görüşdən sonra da İrəvanın hökumət binası ilə Respublika meydanı arasında aksiya keçirən etirazçılar Paşinyan rədd ol şüarları səsləndiriblər. Kütlə başnazirin maşın karvanının qarşısını kəsmək istəsə də polisin sərt müdaxiləsindən sonra onların qarşısı alınıb. Aydın Araz Dəyənli, Günay Dünyadzadə, Lalə Məmmədova, ASTV Xəbər.